Bugün sizlərə əsasən 8-9 yaşından sonra, xüsusən də qızlarda daha çox müşahidə etdiyimiz onurğa ağrıları səbəbləri haqqında qısa məlumat verəcəm. Bildiyimiz kimi onurğanın iki, lordoz və kifoz deyilməklə iki normal fizioloji əyriliyi vardır. Bəzən bunlara skalyoz, yəni yana doğru və normal deyil, patoloji əyriliyi də əlavə edilir ki, və yaxud da skalyoz yaranır ki, bu da onurğa sütununda ağrılara və qamətin düzgün saxlanılmamasına səbəb olur. Dediyim kimi, bu adətən qız uşaqlarında daha çox olur və təxminən fiziki inkişafının gücləndiyi dövrdə, yəni 8-9 yaşından sonra daha da sürətli inkişafın nəticəsində daha əvvəl az olan əyrilik daha da artmağa başlayır. Ən azı 10 dərəcə əyrilik olmalıdır ki, onurğada skalyoz var deyə bilməmiz üçün 10 dərəcədən aşağı, yəni daha az dərəcədə olan əyriliklər adətən asimetriya, yəni bir fərqlilik kimi dəyərləndirilir. 10 dərəcədən yuxarı çox olan əyriliklər isə skalyoz kimi artıq qəbul edilir və ona uyğun müalicə edilir. Onu deyim ki, skalyozun müalicəsində ən önəmli faktor onurğa ətrafı əzələlərin inkişaf etdirilməsidir. Həmçinin ortoped travmatoloqla bərabər pediatr tərəfindən də dəyərləndirilir və onun kontrolunda saxlanılır ki, vitamin D, kalsium və digər mineralların miqdarı norma və ya normaya yaxın olsun. Bəzən valideynlər yanlış olaraq çox kiçik bir əyriliklərə daha rahat olsun deyə korset istifadəsi və s. həkim göstərişi olmadan istifadə edirlər. Bu xəstəyə fayda əvəzinə zərər verməkdədir. Bunu mən xüsusilə valideynlərin diqqətinə çatdırmaq istəyirəm. Korset istifadəsi üçün ən azından 20 dərəcədən yuxarı dərəcədə əyrilik olmalıdır ki, artıq korset istifadəsinə başlanılsın. Skalyoz da çox önəmlidir ki, həkimə vaxtında müraciət edilsin və vaxtında müraciətlə, düzgün edilən müalicə ilə skalyozun qarşısının alınması mümkündür.